Salam, hər vaxtınız xeyir, gözəl SETV izləyiciləri. Mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Mən həmşə deyirəm, bu şov biznesin bir ikisindən uzaq. Hamısı faşa uğraşdı. Bir də onlara oxşadıram, bu 125 deputatlar var, 3-4-dən uzaq. Həmşə dedik, qoyun, qoyun yox, qoyun, qurbanların qoyuna, ondan həmşə biz oruçduqda, Ramazan ayında qurban kəsir, qoyundan uzaq, eşşey uşağı, eşşey, onlar eynidir. Mən niyə görə bunu gətirdim? Bugünkü çəkilişimdə mən indi bir video var, onu göstərəcəm. Bu günləri Yasama rayon icra hakimiyyətinə, Yasama ərazisindən şəhidlərin bacıları, qardaşları, anaları gediblər dərdlərini deməyə. Halbuki o şəhidlər bizim torpağımızın alınması üçün canlarını qurban verirlər. Orada bir çox idarədə şöbə rəisləri həmin şəhid ailələrinə qarşı işlətdiyi xoşa gəlməz ifadələr. Əvvəl videonu qoyuram, əzizləyicilər. Sonra çəkilişimizə davam edəcək. Yasama rayonun icra başçısı Elşad Həsənov yığıb tökmüsən boynu yoğunları ora. Onlara kim ixtiyar verib? Birincisi, o mədəniyyətsiz işçindir. Sən Elşad Həsənov, sentyabrın 27-si o qara günümüz var idi, bu qədər şəhid verdi. O gündən adam olmuşsan. Özün də səhv eləmirəmsə deputat olmuşsan. Kim ixtiyar verib ki, Elşad Həsənov, sənin işçilərin birincisi xanıma, tanımadığa, vətəndaşa sən deyir və tərbiyəsiz deyir. Tərbiyəsiz həmin sənin özün və sənin evində olan xanımlar və həmin o boynu yoğun var, xanıma ki deyir, sən tərbiyəsizsən. Tərbiyəsiz onun evindəki arvat gəlindir. Kim ixtiyar verib? Eşad Əsanım, vaxt var idi, mən faktla danışmağa xoşlayıram. Mənim Mustafa Süpüdə iki mərtəbəli evim var idi. İndi getdi məndən o heç. 15 min həmin ərazisi cəti Osmana pul verdim. Öz halal pulumdan evin divarını ağlay eləməyə. Çevraş qapdəki Nizamilə dağında cəti müdür Osmandı. 15 min pul verdim. Mən başımı götürüb qaçandan sonra o pulumu vermədi. İki dəfə sənə ağız açdım ki, o pulumu al, istəmirəm. Paylaq bu hamısını şəhid və qazi ailələrinə. Bundan üçüncü kərəm sən deyirəm. Osman cəti müdürüdür. Məndən 15 min pul alıb. Canlı görüntü yarad. Mən ona sübut edirəm, kimin yanında ona pul vermişəm. O pulları şəhid ailəsində qaytarası. Eşad Əsədov, niyə eləmirsən? Nə maddi marağın var? Eləmədin, eləmədin, bildim. Xeyr ola deyirsiniz ki, telefondan girmək olmaz. Bu not düşüb, bu idarələrə telefondan olmaz. Bilirsiniz, niyə olmaz? Çünki Eşad Əsədov, o qədər korrupsiya var ki, qorxursunuz ki, yazarlar və sübut edirlər. Ona görə not salmışsınız, telefondan olmaz. Həmin o boynu yoruq peysər. O şəhid bahçısına, şəhid qardaşları helə rəftar eləyirsə, o orada işləməməlidir. Üzümü tuturam, Yasama rayonundan seçilən, sizi xalq seçib, deputatlar. Birinci, Ülvi müəllim. Mən həmişə deyirəm, 125, 3-4-dən uzaq, eşşey oğlu eşşey. Həmin 3-4-dən uzaq biri şəxsən sənə aiddir. Niyə görə? Mən sənə rəhmətli Yatovu Zahid kişini tanıram. Əslən, Qubatlıdansam, xarici Dillər Universitetində Zaf kafedra olub. Çox halal adam olub. Halal kişinin oğlu da halal olmalıdır. 3 dəfə deputat seçilmişsən. Sən niyə sursan Ülvi? Sən doğrudan da xalq səni çox sevir. Xalqın həmişə tərəfində olmuşsan. Və ondan əlavə, sən Ülvi Azərbaycanın bayrağını 7 dəfə ya 8 dəfə misən dünya çempionu karate etsən. Neçə dəfə bütün dünyalarda dalğalandırmışsan. Olmaya sən də qorxursan bu deputatlardan. O sürüyə sənlə uzaq qatışmaq istəyirsən. Şəxsən həmin o Yasamaranın icra hakimiyyətində işləyən o məmirin o sözünə görə onu oradan itilməlisən. Yer edirəm, atın rəhmətli yaxşı kişi olub. Bəlkə də həmin o Qubatlıda Yasamal zonasından gedən uşaqlardan kimsə şəhid var. On şəhidin batısını tənqid eləyən həmin deputat ona göz yumarsa övrək. Deyərəm, onda sən halal adam dövsün. Amma mən səni halal kişinin oğlu kimi tanıyıram. Üzümü tuturam bu, hamı bilir ki, kontaktdır da, yox, komitdir ya kontaktdır, bu aparatura şirkətlər var,
cəmaatın kontakt, kontakom Azərbaycanın cəmaatını diz üstə oturub 5 manatlıq malı 10 manata verir. 10 manata verir, cəhənnəmə 50 manata verir. Faizin faizi hamısını Elnur Allah verir. Bax sən Obraşın oğlu, Fahşanın oğlu Fahşəsən. Mən səni şəxsən tanıyıram. Sən çünki vaxtı ikən Eldar Mahmudovun idarə rəisi var idi, general mayor. Onunla şərik idin, çox evləri yıxmısan. Kül o deputatların başına kimi, səni kimi gözü ilə görən Obraşı gəlib orada oturdu ki, FETÖ-çusan, sənə Krisa baş var, Əli Həsanov qaşdıya, onun oğlu ilə Xəzər TV-də var idi, oğlu oranın böyüdür. Ortaq olmuşsan, bir də KOKV-5-liklə, evləri yıxmısan, şərəfsiz, be qeyrət. Sən deputatlara, sən nə poxa dərmansan. Onu görə deyirəm də, bu fahişələrin var ya artistlər, bir ikisindən uzaq və deputatın içində olan eşşəyə olan deputatdan 125 eşşəyə olan eşşəylərdən, ürvi kimlərindən uzaq, 3-4-ü var. Bax, sən onlara aidsən. Mən bir daha buradan üzümü tuturam Yasaman rayon icra başçısına. Elşad Həsənova. Bəli, Elnuru sən gətirmişsən ora, Elnurla dostsan. Ülvanma qardaşdı, qardaşımızdır. Mən ona həmişə dəstək eləmişəm, halal adamdır. Elşad Həsənov, əgər o evindəkilər fahişə tərbiyəsiz olan işçivi töhmətləndirməsən, həmin xanımdan görüntülü üzv istəməsən, bil ki, ikinci söhüşlər sənə gələcək. Sən də hazbala var, köhnəmir, onun yolunu gedirsən. O qədər cəmaatı çağırıb, vədlər verib aldatmışsan ki, Sovetski söküləndə. Mundar adamsan, sənin axıra bugün sabah mən çıxacam, faktlar çoxdur. Mən özüm də Yasamalaya asıyam, buradan sənə üçüncü kələm deyirəm. Həmin o Jek Osman var, məndən pul alan Jekin müdürü. Əgər sən Osmanı tapıb, o pulu alıb, görüntülü məni çıxart, alıb, ağla yerəmək istəyirdim evimi. Qaçdım, gəldim, pul qaldı, pulumu da vermir. Sən əgər onu tapıb, o pulu almasan, bu şəhid ailələrinə paylamasan, bil ki, Elşad Həsənov, sən də sağ yer qoymayacam, salamat yer qoymayacam, hər gün səni söyləyəcəm. Bir daha, əziz Azərbaycan xalqı, biz belə oğraşları ifşa eləməyincə, bunlar baş alıb gedəcəklər. Sağ olun, əzizləyicilər.